Devam edək. 23-ü kimdədir? Mən dedim. Baxaq. Baxaq. Qütbəddin Aybək. Türk mənşəli sülalə nümayəndəsi olaraq Hindistanda yeni dövlət. Hə, olsun. Biri götürək. Tutaq ki. Xarəmşət səlalətinə sığınacaq verən, ondan sonra gələn ev tutmuş, üzərindən xətt çəkək. Onun, yox. Deməli, buradan bir dənə biri götürdük. Şəmsəddin ev tutmuş deyək onu. Adının mənası dəmir olan hökmdar. Dəmir Teymurdur. Teymurla bu bir-birini görməyib. Abbasi xəlifəsi tərəfindən, bəli, bu var. Bayaq Eyzəngül müəllimə də təsdiq elədi. Daha doğrusu o dedim, mən təsdiq elədim. Xələclər sülaləsinin sonuncu nümayəndəsi. Bu adam biz xələc məmlükdür. Aha. Qiyasəddin hərbçilərin köməyi nəticəsində tamam, balaban. Ölkəyə ilk dəfə hücum edən Monqol qüvvələrini. Yox. Qiyasətdən qabaq da var. Ev tutmuş. Hərbçilər torpaq əvəzinə pul, Əlaəddin Hilsi. Aha. Hindlərə qarşı dini dözümlülük. Bunlar dehlidirlərsə, Hindlərə qarşı dini dözümlülük göstərməyəcəklər. Çalışırlar ki, kim qəbul etmirsə ondan vergi alsınlar, vəzifəyə buraxmasınlar. Müsəlman olmayan cizyə. Aha. Məmlüklər hamısı məmlükdür. Hamısı məmlükdür. Nə götürdük müəllimlər? 1-i götürdük, 5-i götürdük, 7-ni götürdük, 11-i götürdük, 12-ni götürdük. Bakı variantı.